İyulun 16-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyinin Az Alternativ Enerji Məhdud Məsuliyyətli Cəmiyyətinin Suraxani Günəş Elektrik Stansiyasının açılışında iştirak edib. Son illər ölkəmizin həyatının bütün sahələrində 20 qiyaslı layihələr uğurla icra edilir. Həyata keçirilən islahatlar nəticəsində iqtisadiyyatın müxtəlif sahələrində, o cümlədən energetika sektorunda sürətli inkişafa nail olunub. Alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyinin Az Alternativ Enerji Məhdud Məsuliyyəti Cəmiyyətinin Suraxanı Günəş Elektrik Stansiyasının yaradılmasında da bu istiqamətdə görülən işlərin ardıcıl xarakter almasını bir daha sübut edir. Müasir avadanlıqlarla təchiz olunan stansiyada elektrik enerjisinin istehlakçıya itkisiz çatdırılması üçün bütün imkanlar yaradılıb. Alternativ və bərpa olunan enerji mənbələrindən istifadə müasirlikdir, yenilikdir, ekoloji cəhətdən təmiz texnologiyadır. Bu bizim gələcəyə baxışımızdır deyən Prezident İlham Əliyev bu sahənin yaradılmasında tarixi işlər görüb. Qeyd edək ki, ölkədə alternativ və bərpa olunan enerji sahəsində idarə etmə sisteminin təkmilləşdirilməsi məqsədi ilə dövlətimizin başçısının fərmanına əsasən 2013-cü ildə Azərbaycan Respublikasının alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyi yaradılıb və bu sahənin inkişafını nəzərdə tutan bir sıra sənədlər imzalanıb, proqramlar qəbul olunub. Son dövrdə alternativ və bərpa olunan enerjidən səmərəli istifadə, bu sahədə müasir infrastrukturun yaradılması baxımından mühüm işlər görülüb. Bütün bu işlər iqtisadiyyatda və sosial sahələrdə alternativ və bərpa olunan energetikanın tətbiqini genişləndirməyə imkan verib, bu cür enerjinin istehsalı, istehlakı və səmərəliliyi ilə bağlı tədbirlərin həyata keçirilməsinə hər tərəfli şərait yaradıb. Bərpa olunan və alternativ enerji mənbələrinin payını 2020-ci ilə qədər ümumi enerji istehsalının 20%-nə çatdırmaq qarşıya məqsəd qoyulub. Dövlətimizin başçısı stansiyanın idarə etmə mərkəzində olub. Mərkəzdən Qobustan hibrid elektrik stansiyası, Suraxanı Günəş elektrik stansiyası, Bilyasvar Qaçqın şəhərciyi, Masallı idman kompleksi, həmçinin Bakı şəhərində 5 məktəb və 2 poliklinikanın üzərində quraşdırılmış günəş panellərinin fəaliyyətinə nəzarət etmək mümkündür. Yaxın gələcəkdə Sumqayıt, Samux, Səngəçal və Pirallahıda günəş elektrik stansiyalarının istifadəyə verilməsi nəzərdə tutulur. Mövcud stansiyaların fəaliyyət nəticəsində 4 milyon kvadrat saatdan artıq elektrik enerjisi istehsal olunub və 1 milyon 300 min kubmetrə yaxın təbii qaza qənaət edilib. Prezident İlham Əliyev və Suraxanı Günəş Elektrik Stansiyasının göstəriciləri barədə məlumat verilib. Bildirilib ki, yaradılmasında əsasən yerli xamal və avadanlıqlardan istifadə olan stansiyanın layihə gücü 2800 kilovatdır. Stansiyada illik elektrik enerjisi istehsalı 4 milyon kilovatdır. Stansiya layihə gücü ilə tam işləyəndə il ərzində 1,5 milyon kubmetr qaza qənaət olunacaq. Sonra dövlətimizin başçısına alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyinin səyyar laboratoriyalarının fəaliyyəti barədə məlumat verilib. Bu laboratoriya alternativ və bərpa olunan enerji mənbələrinin potensialını müəyyənləşdirmək üçün yaradılıb. Laboratoriya ən müasir və xüsusi avadanlıqlar həmçinin avtonom enerji mənbəyi ilə təchiz olunub. Respublikanın müxtəlif yerlərində aparılan laboratoriyanın köməyi ilə həmin ərazidə günəş, su, külək, elektrik stansiyasının quraşdırılmasının səmərəliliyi yoxlanılır. Prezident İlham Əliyev 2000-ci ilədək Azərbaycan Respublikasının alternativ və bərpa olunan enerji mənbələri üzrə inkişaf xəritəsinə də baxıb. 2000-ci ilədək Azərbaycanın hər bir şəhər və rayonunda hibrid tipli elektrik stansiyalarının yaradılması qarşıya məqsəd qoyulub. Hazırda hansı bölgədə neçə stansiyanın quraşdırılması ilə bağlı araşdırmalar aparılır.